Çox şükür Allahın məsləhətinə. O belə istəyir süzgün yeriyim. Uşaqkən Allahdan arzu edərdim, bircə gün nə olar düzgün yeriyim. İllərdir xəstəyəm, qəm çəkirəm mən. Buz olub ürəyim əriyə bilmir. Uşaqlar görəndə belə deyirlər, buna bax ay ana yeriyə bilmir. Utandım, güya ki eşitmədim mən. An ölmək istədim, inanın vallah. Hardasa halımla razılaşıram, dağına baxaraq qar verir Allah. Bu həyat belədir, razılaş qardaş. Çünki danışıram dəlillər ilə. Mənim dostlarımın yarısı əlildir, sözüm yaxşı tutur əlillər ilə. Bunları yazmaqda budur məqsədim, vicdanı yatanlar oyanar bəlkə. Heç vaxtı qızla görüşməmişəm, mənimlə gəzəndə utanar bəlkə. Gəlin dua edək hər gün Allaha. Dünyada dərmansız xəstə qalmasın. Fiziki qüsurlu olanda nə olar? Çalışaq daxildə qüsur olmasın. Harama heç vaxt əl uzatmadım. Qazanıb halal yemişəm. Bilirəm səsimi eşidir Allah. Sağalım o günə qurban demişəm.